Bağla onu. Bağla onu. Bağla. Əlsiz, əlsiz. Bağlatma. Qısa müddətdə hazır olan və elə də baha olmayan qiymətə satılan makler evləri. Ucuz ətin şorbası olmaz. Bir evi varsa 15-20 günə hazırlayırlar. Keyfiyyətdən söz gedə bilməz. Ustadan söz soruşmaq istəyirəm. Evlərin keyfiyyəti, tikilməsinə bağlı. Qaçırlar. Burada hər şey qaydasındadırsa, yəni niyə qaçasan axı? Ay, o mən danışa bilmərəm, mən liderim. Bax belə göl olan ərazilərdir ki, doldururlar belə evlər tikirlər. İlham göstər. Bu günlərim həyətyanı sahənin tikintisi üçün təmirli daxil, yəni hər şey daxil 300-350 manat arası kvadrat metri ortaya gəlir. Əgər aldığınız mənzilin kvadratı 300-350 manatdan aşağıdırsa, bu mütləq şəkildə burada artıq yəni keyfiyyətdən söz gedə bilməz. Hamısı bir-birinə oxşayır, ara məsafəsi yoxdur. Bir də oxşuyur deyən ki, tələbat hansına da ona uyğun tikirlər də. Mən xatırlayıram, məsələn, kənddə məsələn ev tikəndə bir ay yox idi, 3-4 ay tikirdilər. Salatçı ustalar zəif oldu. Çəkiliş eləmə, çəkiliş. Dostum bir dəqiqə saxla o tel yadı o. Söndür onu. Bağla onu. Bağla onu. Bağla. Əlsiz, əlsiz. Bağlatma. Əlsiz, əlsiz, əlsiz. Bəli, belə evlər tikənlərə müəyyən suallar verəndə, evlərin keyfiyyəti və digər məqamlarla bağlı soruşanda axırı belə olur, aqressiv münasibət göstərirlər.